Selamun aleyküm sevgili ve değerli men izleyenler. Geçen yomiyetten aşırıladığım bir ders kadimlerim adasetten. Ve şimdi hem tasvir videodan hem de adasetten izlesileşim bu çok mühimdi. Var arkadaşlar bir asidiyeyi tasvirin işine istiyor, tamam? Gel ah. Bir düğmeyi basarsak savurur, he? Sahih, tamam. Hel bunu geçirdiğinde kaya göre düzenliysek, hel olduğu yere göre elvanın ışığın düzenliysek, avlağın, gel ağa bakaq. Kavul videoya adasete geliyorum siz arkadaşlar. İndi şilettim ben bana. Tamam. Aylıysa bu kayma nerede? Kaymalardan ayrıysay, humunları düzüysay, ayarlıysay, bir hafliye geçende, av bir şey savuruyanda, bir kilip, bir şeyler, tamam. Geldik, ay mühim budur. Bunu istihdam edilir, yok diyeyim, bir asrı diye ayarlıyım, tabit kalıptı. Her geldi yerin, yani evimden evimin şığın bir eleyemezsek. Biladıksa yok. Hı, şığını açtım. White balance, bıdık, görüyorsunuz, elvanı. Hel bunlardan ayrıysa, urfiye göre. Gördüğünüz gibi arkadaşlar, bu tabiiydi. Bunu Kur'an'dan soyuna, her bu düğmeyi istihdam ediyse, zuma, tamam. Şatar, şık al bir yeriyse, yoksa besemi kamire kaldırmak. Ten işi humunun elvanın idaasını montajda yine düzenliysek, retipliysek, tamam. Bunu bir kırağa. Hel kamire ahcemlendi. Full HD Canon MP4. Bu MP4 deyge. Full HD MH2. Panasonic mağruftu. İşköbürü. Hacimlendik deyge. Özündendik çok yakınladı. O özündendik kuvvetlidir. Görüyorsunuz gayet. Tamam. Bəs onun nesi baktı? İdaasına təhakküm edilsin əlide şığına. Bu MP4 HD, Full HD, məşakil çəkmeyen montajda içinde bir şey sardın. Tamam, bunlar da bitti. Hel sən sıfat talisi aləmin hafələtinə, cələsət, tasvir, oydu biz ihtirafi, oydu biz tutulum isay, bəz barnamişdə düzenli isay. Alanda, imdə alisay, harf imdə. Yoksa otomatikte de eleyebilir. Otomatikte kim geldi alır, zürhünü ayarlar. Açarsa özünü işlerse kim geldi alır. Tamam. Sıfat almağı iki avar gör her daysay ona göre ayarlarsay. Hane gidiyor arkadaşlar. Tamam. İhtirafiye salanda. Elide hüm şeyi ayarlarsay. İda adı, fethad adasadı, milavvanlığı da şeysidi. Hüm bunlar da bir kalkta kalsın. Daptından, kavaimlerden humsunu kuruysa, aylıysa, yani soğutuna kim tahakküm eliyse, sıfat olsun, video olsun, tamam. Hel, adeseden aylıysa, nişumun istihdam eliyse, 18-55. Bu ne işe yedin, bunu harada istihdam eliyse, ba'sidi onun adesası büyüktü, o büyüktü hendi kamerası. Hel, büyüklük ne hendi adesası, gel görək. Az kuvvetli adasad burada. Ben rayim seylerim indi. Lakin biliyorum bu videodan soymaya çok tısal gelir. Çünkü çok sorulubdu menden. Gördünüz ki. Ay küçük adasa. 50 millim. Ay nemeşli çıkadan. Ay hassas tüközü de zoomsız de zoom tabit. Alıp vermez. Bes fokus ayarlar nemeşlik. Ben sizleri bulanıq. İsteyem çıksın arkam. Bu ne yedi? İndi gelin adeseler ayladım harda harda istihdam olur. Arkadaşlar buna riyadi seylerler. Bu riyadiydi. Bu sefrede yarar bu. Uzak yerlerde. Ne selim gir? Riyadi sahalarda yarar. Laiplere bu topta sıfat almağa. Bəs qaada qaada yaramaz. Qaada neye yarar? Uzaktan sıfat alisi birisine bir tek adama keşke çıkmak istiyor. Ha. Femunu avudlayan bundan iyi güneşiydi. Bu adesedir. Bunda alanda belki ensey bulanıq çıxar. Kamil mənim bir bile çıxadınca baxarsa ensiye döndü. Ne kadar? 15 metre ensiye 20 metre ensiye döndü. Her geldiği yerde 15 metre 20 metre ensiye dönemezsek. Burada bu adese var.
bir küçümə transiyə dönərsək, zumuduq mütharrıq dəyi təbitdir. Bəs fokus ayarlarsak, bu başarın gözünə yaxındır. Bu adamın gözünə yaxındır, arkadaşlar. Yəni, necə həqiqi sifatı çıxartmaqda. Çox-çox həqiqi, xəmsə 90% sifatı həqiqi çıxadır. Bəzi sifatına şirəm görürsə, yəni, çox biləmcə tavasıl edir. Nişkili eləyirsək bu sifatlarına, barınəmicə. Axı, barınəmicə dəyək. Əvvələn, ədəsənin davru var, kəmirədən ayılamaq var. Thənişi, barınəmici ixtirafi olsun, Adobe-lərdə öqdə həliyən, fəqat Adobe-lərin öqdə birisi geçməz. Adobe Photoshop, Adobe Lightroom, Adobe Audition, əndə sautiya mal təzil, Adobe Premiere, montaj malı. Fənəyə gəliyəm ki, bu ədəsələri, bunları istiqdəm eləmək bilmirsək, ədəsələri doğurun, harada olur, harada olmaz. Bu qaymalardan bilmirsək, ayarlayan bilmirsək, geçsək, toylarda hər sıfat bir işgil çıxı, o gök çıxı, o yaşıl, o qaranıq. Yuxun bunlardan aylamışsak, bu kəmiri necə əliyalıysak? Yəni, haçıq kim oğunursak, bu tümətik tədə bilə. Tümətikə salisi özün. Deyim ki, bağda qavayın, bağda düğmə var, bağda şeylər var. Nə yədi bunlar? Necə şeydi bağda miyə yazı verir? Mən, yəni, aylayan qorxmaz. Mən, əlhamdülə, qədirəm, indi davra açım, davra verim. Həndə sautu yoxsun, sıfatlı təsvir fotoğrafı yoxsun, video olsun. Mən görəyizim ona göz yumma dağdırıram, xarablarım. Bir də o düzənlərəm, özdə o əlkisinə döndərirəm. Görmədiyi yerlərə geçər. Böldüq üç kimi, arkadaşlar. Ədəsəxı, yəni, nasihə mənədə bəsi dinəyi istiqdəm eləyək, üçündük istiqdəm eləyin, iki ixtiraf eləyəsək, xumşeydən cərrəpləyəsək, xumşeydən ayılayəsək. Cərrəpləxum ədəsələr nə var? Bəs o büyük ədəsələr var, ağınan qara, o bir linzlər, yəni, şey, əkid onların sıfatı ixtirafidir, hələ bahalıdır. Bəs bu 375-dən, 375-dən, 300-ə gidən, Bu, səfrələrdədir, uzaqlardadır, çoxdur, yəni az çabalarsa, baxarsak, bu çox oynadı, neş, uzundur, necə uzaqdan çox çəkdik, titrəmək çox-çox alır. Bəsim savura gəlirsək, baxarsak, tavır yaxından savurur, kəmiri deyirsək, bunun ağzına geçdi, dur görək onun üstünə mindi, nədən ötürə iki titrəmək əbəd bilinməsin. Bu, təsvirinə qorxmaqdandır, bu, haqqıdır. Yəni, birisi uzaqdan çox savurursa, baxarsak, əli oyuncə çox uzaqdan savurlandı, yaxınlandı, əli bir az, baxarsak, yanında bilinmək çabalamağı, bəs təsvir titrik çabalıq. Uzun ədəsələrin zərəri iştabıqadır. Bunlardır nədir? Bu sıfatadır, uzaqdan təsvirə yaramaz, uzaqmalıdır. Budur videoyadır, 50 milləm, çox yaxınadır bu. Yəni, əktar klibətlər, ixtirafi şeylər bu ədəsələrdə savurranı. Yəni, həliyyən bu halət qalxdılamınlar. Çünki xum işim onlardadır. Əfləm çox üçün də savurranı. Görmüksə, yəni, təsvir edib tifilimdir, xum ənsəsi bulanıq çıxı. Tamam. Bu nəyədir, arkadaşlar? Standart ədəsədir. Xum kəmirərdə bu lazım ola. Bəs deyəmənəm, müstəmələ alıbsa, birisi mənə satıbdır, av dəqişibdir, bu ətlətmiyyə uzuna, av ayıq Həm sıfat malı, həm təsvir. Fokusun əli də ayarlarsak. Fokusun. Bulanıqın biz deyəruq. Buduq kədəlik nəfsi şir. Zoomudur. Buğa bir əsri istəyəm bunda. Ənsən bulanıq çıxatsın fokusun. İşgil eylərsək. Əxri yaxınla dözün. Adam siyə yaxın olsun. Bunun ayarlı ənsəsi. Biraz fokusla çıxar. Şeyləmə. Sıfat ixtirafi, bədəsə ixtirafi sıfatlar alınmaz. Tamam, daş 55-in. Ala bilirsək. Nədə barınamışdə düzənləyəsən? Çünki ey müsavvur ixtirafi, Adobe Lightroom istiqdəm eləməzsə, Adobe Photoshop müsavvur ixtirafi müstəhil buna deyənməzsək. Əbəd, yəni, çünki aldığı sıfatı lazım düzənlərsək. Bir sıfat tabiasında qalmaz, müsavvur ixtirafi sıfatı tabiasında qoymaz, əbəd. Nəş, tafasilin çıxartmağa sıfatın hələ, o hədəf tıxnədi, almağı nəyədi, onları məyizləməqə bilindirməqə ədəsə. Kəmirələrin əhcəmin davru var. Bu kəmirə nədir, o nədir? Davru çox-çoxdur. Full frame var, megapiksellər var, fəthəd ədəsə çox, yəni şeylər var hələ. Bu, içərdəki aynalar, qeyr nə deyim? Hər gəlim ustalahatdan seyləməyəm, çünki mübtədəmiz çoxdur, aylamilər. Şəşə təbitələr var, xumunların davru zərəri var. Bunların nəsini seyləyim? Full frame-in davru nədir, megapikselin burada frame-lərin şeysi nədir? İndi telefona gəlirsə, bu kəmirələrdən qovatlı frame-lərinəş. Şeyə, telefonlara. Telefonda savurradıq, bat iladırsa, baxarsa, bat iç çıxı, vadaq çıxı. Bəs bu kəmirələr müvasafatdır, xumsu.
kameraların müvasifatı tıxılmışsa, in iPhone malı kimi ilə iPhone şirkəsi kimidir. Günbəgün bir müvasifat çıxadır, ki həblə satsın, həblə işləsin. Bəs yani Canon, Canon öqdə dediyində çox istihdam olunan özündən də öqdə Sony idi. Sony'lar çox bahalıdır. Kimsənin əlində görmüşsə işi yəkitdi bu. Və bu qədər dediğim kimi arkadaşlara istifsarınız bir şey olsa biləm ki təvasül eləyə bilirsiniz, sora bilirsiniz. Çox kəbir alanlıq satanlıq oluyumsan bir-birinə tanıtdırayım, bir-birinə yetirəyəm. O mən xizmət izləyim inşallah. O məmnun oldum bu ikim mütəbəayizdən. Fəqir şeydən də xışır istəsəyiz nə sardan məs eləyin ona görə inşallah qasırlamanam. Haliyən çünki yani bax bəs savurladıqdan sonra işimiz bəs təsvirdə yəli yox 3-4 gün. 3 gün sürüyü, 2-3 gün sürüyü hər toy. Neden ötürü sürürüm? Mən istesem bir gün də bitirirəm. Bəs yox. Mən 4-5 kəmirədə savuruyam. Bunun arxumsun birləşdirincə bu bir film kimi çıxıyır. Yani bir adam ortadaysa toyda 3-4 yerdən çıxıyır. Naxlada bir yer kəsmiydik. Üçün təydən birləşdirincə mən naxlada bir yerdən bir laxta çıxınca mən çox əqilədi. Bəs toy bir haftaya vuruyla. Bir haftaya uzadı. Ne şuxum 4-5 kəmirənin laxtaların birləşdirincə sotların bir eləyincə bu çox kəllifli məni yoru yani tavullu yəlimdə. Laqatasların, o montaj, tasmimin, o aləm həbri evlər mi? Aləm bizə yani hətta beləc gitsək, hətta ucuz gitsək. Aləm necə siyə, əmmin nədə siyə güvəndə toyun siyə saldı, mücbur. Para xatır ki, paraya görə işləyəm mən o. Para 100 lir olsun, beləc olsun, 1000 təli olsun. İşlədiğim nəfsi iş işlərəm mən. Sümayəm xırmanam paradan ötürü. Nişkildi ixtifaq elibsəm, ona görə mən işlərim. O bir ikimi sizdən məmnunam təbələ mağizən. O təhiyyət ilkum. O hər sual olan, istifsar olan tarixdə yaza bilir.